Buyurun efirdəsiz. Salam, axşamınız xeyir, Nadir bəy. Salam, hər vaxtınız Xoşdan xeyir olsun. Peterburqdan. Buyurun, özür istəyirəm. Bizdə axşamdır. Onun üçün mən axşamda müraciət Buyurun, edirəm. buyurun, bizdə də axşamdır, buyurun. Sankt Peterburqdan narahat edirəm. Buyurun. Oyan hərəkatının deməli üzvü deməli var. Gətdən keçmişəm. Bilmiyorum. Yəni açıq, gizli bir şey. Qorxacağım bir şey yoxdur. Yəni bizdə də işin sizə tənqidi bir fikrim var. Onu çatdırmaq istəyirəm. Buyurun bey. Bir balaca liberalizmdən danışdıqda Azərbaycan kütləsinin necə deyirlər o qavrama qabiliyyətini siz nəzərə almadan seçdən edirsiniz. Çünki yəni bizim millətdə biraz siz özünüz harbadan yaxşı bilirsiniz ki, deməli, nəinki siyasi savad, ümumiyyətlə demək olar ki, heç bir savad yoxdur. Çünki mən bir balaca uzatmaq istəmirəm. Qısa deyim ki, hər halda hansı sualı versin bizim millətin nümayəndəsinə, demokratiya nə deməkdir, bu da düzgün cavab deyə bilmir. Öz fikrində, xəyalında nə fikirləşirsə onu deyir. Yaxud da hər hansı bir belə bir sual versin, oxşar bir sual, sosial bir sual versin, ürəyinə gələn cavabı verir. Yəni, elmə aid bir söz deyə bilmir insan. Nöqtəyi nəzərdən sizə tənqidim odur ki, insanlara liberalizmin, liberty sözündən başlayın. Başa salın, xahiş edirəm. Biraz bu tezləşdirər bizim hərəkatın. Başa düşürəm. Məsullarının. İcazə verirsiniz mi? Mən cavab verim sizə. Aha. Birinci, Oyan hərəkatının hədəfi Azərbaycan toplumu deyil. Bunu dəfələrlə biz qeyd etmişik, yenə də altını çızaraq deyirik. Biz fərdlərin arxasıca qaçmırıq. Azərbaycan xalqını biz hədəf almırıq. Çünki biz bilirik ki, əgər biz Azərbaycan xalqını hədəf almış olsa, biz onda çoxluğun istəyinə uyğunlaşmağa çalışarıq digər siyasi təşkilatlar kimi. Bizim hədəfimiz, bəy, sizlərsiz, bizi anlaya bilən, sabah bizim təbliğatçılarımıza çevrilə bilən insanlarsız. Siz Azərbaycan xalqına, siz mənə eşidirsiniz? Bəli. Siz Azərbaycan xalqına, istəyir Peterburqda yaşayasınız, istəyir fərqli ölkələrdə yaşayasınız, fərqli şəhərlərdə yaşayasınız, siz Azərbaycan xalqına bizdən daha yaxınsınız. Və bizə çıxa bilməyən insanlar sizlərə çıxırlar. Deyirlər ki, bax, sən dünya görmüş adamsan, ağıllı adamsan və səncə bu adamlar düz danışır, yoxsa səhv danışır. Onlar sizin verdiyiniz təbliğatın nəticəsində onlar təşkilatlanırlar. Heç bir inqilaba çıxan millətin böyük əksəriyyəti məhz inqilabın ortaya qoyduğu ideyalar uğrunda çıxmırlar. O böyük əksəriyyətini arxasıca aparan sizlərsiz o ideyaları daşıyanlar. Həmin o insanlar da sizlərin arxasıca gəlməlidir. Bugün problem sizin səviyyədə olan insanlarda ilişir. Çünki siz öz işinizi düzgün görmürsünüz, siz təbliğatı aparmırsınız. Biz ideoloji müstəvidə nə təbliğat lazımdırsa aparırıq. Mindən çox videolar çəkmişik biz, təbliğatlar aparırıq. Ki, sizlər bu təbliğatı böyük cəmiyyətə daşıyasınız. Siz əgər daşımadıqca oturub əlinizi çəkirsinizsə kənara və tamaşaçı kimi iştirak edirsinizsə və baxırsınız, deyirsiniz ki, Nahid Cəfərov, Toğrul İsaoğlu bunu düzgün eləmir, bunu belə edir, bunu elə edir. Nahid Cəfərovla Toğrul İsaoğlu, bəy, sizlər üçün çalışır. Sizin üçün biz çalışırıq. Ki, buyurun. Bir dənə onun sual verim, fikrim 180 dərəcə dəyişildi. İndi mən özümü tənqidə keçməli oldum. Deməli, belə çıxır ki, biz lazımı qədər, necə deyərlər, ofut, nə deyirlər ona? Təcrübə. Necə? Təcrübə. Bəli. Lazımı qədər təcrübə yoxdur ki, biz öz ətrafımızdakilərə başlayıb o... Bəy, deyim mən, iş mexanizm necə qurulmalıdır? Təşkilatlanma necə qurulmalıdır? Mən qoyum deyim. Məsəl üçün, siz görürsünüz, çünki məsələni başqa cür qoyaq.
Belə bir araşdırma var. Deyir, innovasiyanın cəmiyyətdə yayılma tezliyi. Araşdırma deyir ki, cəmiyyətin bütün cəmiyyətlərə aiddir. 2,5% pionerlərdirlər. Bu insanlar, məsəl üçün, biznesdə bunu necə izah edirlər? Deyir ki, biznesdə, məsəl üçün, görürsünüz ki, Apple iPhone çıxır. iPhone-u ilk dəfə almaq üçün uzun-uzadı insanlar sıraya düzülürlər. Həmin bir o insanlar cəmiyyətin pionerləridir. Onlar hər şeyin ilkinə nail olmaq istəyirlər. Bu yolla onlar fərqlənmək istəyirlər digərlərindən. Bizim ideyalara ilk çıxan məhz sizin kimi həmin o pionerlərdirlər. İlk nail olmaq istəyənlərdirlər. İlk ağıllı olmaq, ilk savadlı olmaq, ilk dünya görüşünü genişləndirmək istəyən insanlardırlar. Və sizin kimi insanlar daim axtarışdadırlar. Sizin kimi insanlar görürlər bizi. Bizi tanıyırlar, bizi tapırlar. Və bizim ideyalarımızı biz sıravi Azərbaycan xalqını aldada bilərik. Çox rahatdır. İnsan təhsil almaya bilər, siyasi cəhətdən məntiqi düzgün işləməyə bilər filan. O insanı aldatmaq çox rahat olacaq. Necə ki, digər siyasi kanallar bunu aldadırlar. İnsanları barmağına doluyurlar. Amma sizləri aldatmaq mümkün deyil. Mümkün deyil ki, sizləri aldada bilək. Çünki sizin kimi intellektual insanlar, bugün məsəl üçün bizim efirə çıxan, şəxsən mənim efirmə çıxan insanların intellektual səviyyəsini görürsünüz. Bu insanları aldatmaq mümkün deyil. Bu insanlar görür ideyaları, ideyaların nə qədər ağıllı olduğunu başa düşür və bu ideyaların geniş şəbəkəyə çıxması üçün əllərindən gələni etməlidirlər. Nələr baş verir? Adam girir cəmiyyətin içində ideyalarına və görür ki, Nahid Cəfərovun, Toğrul İsaoğlunun dediyi bu ideologiyada, bu ideyalarda, məsəl üçün, qonşumun Məmməd bir nöqsan tapdı. Mən cavab verə bilmirəm ona. Mənim işim nə olur? Mənim işim bunu Nahid Cəfərova, Toğrul İsaoğlu'ya yönəltməkdir. Efir vasitəsilə. Efir vasitəsilə ondan cavab almalıdır. Budur. Onda təşkilatlanma baş verir. Onda siz avtomatik olaraq liderə çevrilirsiniz. Çünki sizin ətrafınızda yeni insanlar, sizin ideyalarınızı alan insanlar peyda olur. Və sizdə artıq liderlik təcrübələri yaranır. Sabah Azərbaycan əhalisi qalxanda minlərlə insan sizlərin ətrafında cəmləşəcək. Biz toplumu idarə edə bilmərik. Toplumu idarə edənlər sizlər olacaqsınız. Və biz sizlərlə birlikdə bu toplumu idarə edəcəyik. Böhrandan çıxacağıq. Sizlər olmasanız, Oyan Hərəkatının yaratmaq istədiyi də xaos olacaq. Bundan Oyana getməyəcək. Bugün siyasi partiyalarında yaratmaq istədiyi bu xaosdur. Təşkilatlanma belə olmur, belə olmayacaq. Bizim işimiz sizlərə xidmət etməkdir, sizləri qidalandırmaqdır. Siz nöqsan tapanda, problemlə üzləşəndə cəmiyyətin içində bizə çıxırsınız. Deyirsiniz ki, baxın, siz bunu belə deyirsiniz, məsələn, Qarabağla bağlı. Adam çıxdı dedi ki, Nahid bəy, siz bunu belə deyirsiniz, amma bizə cəmiyyətdə deyirlər ki, onlar belə deyirlər. Bizim işimiz buna cavab verməkdir. Bu, sağlam təşkilatlanmadır və siz lidersiz, bəy. Bizə dinləyənlər, bizə qulaq asan insanlar liderdirlər, amma bu insanlar özlərini tamaşaçı kimi aparırlar. Budur problem. Siz bu məsuliyyəti dərk etməlisiniz. Siz lidersiniz. Siz bu cəmiyyətə aparmalısınız qabağa. Bizim işimiz sizlərə dəstək olmaqdır, sizlərə xidmət etməkdir. Siz işinizi görməyəndə biz sizlərin yerinizə işləyə bilmirik. Mümkün deyil. Mən onu deyirəm, 5000 insan əgər bizə çıxsa, bizə sual versə, Oyan Hərəkatı çökəcək. 5000 insan, çox demirəm hələ mənə. Amma o 5000 insan sizlərə çıxır. Sizlər bizlərə çıxırsınız. İzah edə bildim mi fikrimi? Aydın oldu, təşəkkür edirəm. Mən təşəkkür edirəm suala görə. Gözlədiyim cavabı aldım. Çox sağ olun. Başqalarının haqqına girməyə biraz demokratik oldu. Oldu bə, çox sağ olun, minnətdaram. Sağ olun, sağ olun. Və mən bu efir vaxtı bunu mən deməyə çalışırdım. Nahid Cəfərov, Toğrul İsaoğlu efirə çıxmasa, sənin övladın xilas olmalı deyil. Bu sual haqqında düşünün, bu sualı özünüzə verin. Nahid Cəfərov, Toğrul İsaoğlu çıxmır efirlərə. Sənin övladın bu rejimin altında mı böyüməlidir? Qul mu kimi yaşamalıdır? Və sənin gələcəyin bu rejimin cəza makinasının taleyindən mi asılı olmalıdır? Bu sualı özünüzə versə, siz gecələr yata bilməzsiniz.